Ötən gün Cəfərcəparlı adlı Azərbaycan Filmkino studiyasının sosial hesablarında bu şəhərdə komandasının oktyabr və noyabr aylarında keçiriləcək növbəti konsert proqramlarının kommersiya xarakterli reklamlarında müəlliflərin hüquqlarını kobudcasına pozduğunu özündə ehtiva edən məqamlar paylaşılıb. Məsələ ilə bağlı Kino rejissorlar gildiyasının sədri Kino rejissor Hüseyn Mehdiyev bildirib ki, bu şəhərdə komandasının rəhbəri Mişfiq Abbasova şifahi və rəsmi xəbərdarlıq edilsə də heç bir dəyişiklik edilməyib. Bilirsiniz ki, kino rejissorlar gildiyasının ən vacib istiqamətlərindən biri audio-vizual əsərlərin istifadəsi zamanı müəllif hüquqlarının pozulmasının qarşısını almaq və müəlliflərin hüquqlarını qorumaqdır. Bir müddət əvvəl bizə məlumat daxil oldu ki, bu şəhərdənin konsert qabağı hazırladığı reklam çarxlarında Azərbaycan filmlərinin fraqmentləri təhrif olunaraq istifadə olunub. Kinosu studiyanın direktoru Azər Quliyev bu şəhərdə komandasının rəhbəri Müşfi Qabasova zəng vurdu və onu məlumatlandırdı ki, bu düzgün addım deyil, qanun pozuntusudur. Azər müəllim ondan bu reklamların aradan qaldırılmasını xahiş etdi. Cəfər Cəparlı adına Azərbaycan Film Kinostudiyasının məsələyə birinci reaksiyası belə oldu. Bu isə təxminən 10-15 gün əvvəlin söhbət idi. Onlar məsələnin həlli barədə söz versələr də buna əməl olunmadı. Oktyobrun 20 Səndə rəsmi olaraq bu şəhərdə komandasına xəbərdarlıq xarakterli məktub yolladıq. Məktubda qeyd etdik ki, qanun müvafiq maddələrin pozulmasına yol vermir. Eyni zamanda məktubda reklam çarxlarının sosial şəbəkələrdən silinməsini yenidən xahiş etdik. Rəsmi məktubdan sonra da heç bir reaksiya olmadı. Bir müddət də gözləyəndən sonra bu şəhərdə komandasının qanunlara saymazlığını görüb bu xoşa gəlməz halı ictimaiyyətə təqdim etdik deyə kino rejissor Hüseyn Mehdiyev deyib. Mövzu ilə bağlı Müşfiq Abbasovla əlaqə saxlasaq da, o sualımızı cavablandırmaqdan yayınıb. O, bunu bir saatdan sonra səhnəyə çıxacağı ilə əlaqələndirib. Sizə cavab verəcək vəziyyətdə deyiləm. Sonra danışarıq.